Təməli qoyulan Cahangirbəyli kəndinin layihələndirilən ümumi ərazisi 179,54 hektardır. Kənddə 2042-ci ilədək 2520 nəfər əhalinin, başqa sözlə 573 ailənin yaşaması planlaşdırılır. Cahangirbəyli kəndində birinci növbədə 242 evin tikintisi nəzərdə tutulur. Birinci mərhələdə burada 1200 nəfərin məskunlaşdırılması planlaşdırılır. Perspektivdə burada fərdi yaşayış evləri ilə bərabər bloklaşdırılmış 3 mərtəbəli evlərin olması da nəzərdə tutulur. Layihəyə görə bu kənddə məktəb binası, uşaq bağçası, inzibati bina, klub icma mərkəzi və qonaq evi, çoxfunksiyalı bina, bazar kompleksi, idman sağlamlıq mərkəzi, sənətkarlıq emalatxanası, tibb məntəqəsi, mərasim zalı olacaq. Eyni zamanda kənddə əhalinin məşğulluğunun təmin edilməsi üçün hər cür şərait yaradılacaq. Qeyd edim ki, kəndin layihələndirilən ərazisi 179,5 hektardır. Kənd perspektivdə 2520 nəfər əhalinin yaşaması üçün nəzərdə tutulub və 573 ev olacaq. Cahangirbəyli kəndində birinci mərhələdə 2, 3, 4 və 5 otaqlı olmaqla ümumilikdə 242 fərdi evin tikintisi nəzərdə tutulur. Birinci mərhələdə burada 1200 nəfərin məskunlaşdırılması planlaşdırılır. Cahangirbəlidə fərdi evlərlə bərabər bloklaşdırılmış 3 mərtəbəli binaların inşası da nəzərdə tutulub. Kənddə məktəb binası, uşaq bağçası, inzibati bina, klub, icra mərkəzi, qonaq evi, çoxfunksiyalı bina, bazar kompleksi, idman sağlamlıq mərkəzi, sahibkarlıq emalatxanası, tibb məntəqəsi, mərasim zalı, yaşayış obyektləri və digər müəssisələr olacaq.